Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. DTX həbs etdiyi Şəmkir rayon icra başçısı Alim Paşa Məmmədov barəsində bəzi faktları açıqlayıb. Belə ki, DTX-nın yaydığı rəsmi açıqlamaya görə Alim Paşa Məmmədov icra başçısı kimi vəzifəsindən sui-istifadə edərək Şəmkir rayonu Çınarlı bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 2 milyon 844.000 manat dəyərində əmlakı olan Çınarlı qəsəbə MMC-nin bütün paylarını oğlu Adilzadə Adil Alim Paşa oğlu və tabiçiliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbət Ticarət Mərkəzi MMC-nin cəmi 40 manata satılmasını təşkil edib. Həmçinin Şəmkir şəhər bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 967 min manat dəyərində qida məhsulları istehsal zavodu olan Abad Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satılmasını təmin edib. Lakin Şəmkirin keçmiş icra başçısı Alim Paşa Məmmədovun cinayətləri bununla da yekunlaşmır. Cinayət məcəlləsinin mənimsəmə və rüşvət alma maddələri ilə ittiham olunan Alim Paşa kimdən və hansı məqsədlə rüşvət alması, kimlərlə əlbir olması məlum olub. Alim Paşa Məmmədovun həbsinə səbəb rayondakı korrupsiya halları, aparılan qanunsuz tikintilər, habelə şəhərin baş planına uyğun gəlməyən, tikinti normativini ciddi şəkildə pozan, çox mərtəbəli binalara verilən qanunsuz icazələrdir. Məlumata görə Alim Paşa Məmmədov rayonda tikinti monopoliyası yaradıb və qeyri-qanuni olaraq digər tikinti şirkətlərini rayona buraxmayıb. Bir tək MTK-dan başqa. Bu, park Kolizey olub. Belə ki, Şəmkirdə 20 yanvar abidəsinin ətrafında salınmış park sonradan hansısa yollarla çox mərtəbəli yaşayış binası üçün ayrılıb və artıq burada binanın tikintisi yekunlaşmaq üzrədir. Binanın sahibi Famil Xəlilov binanın tikilməsi üçün Alim Paşa Məmmədova nə az nə çox 1 milyon 300 min manat pul verib. Binanın yaxınlığında Şəmkir korpusunun olduğuna görə tikintisi 6 mərtəbəli planlaşdırılırdı. Lakin nə hikmətsə, bina 6 yox, 9 mərtəbə inşa edilir. İdealara görə binanın tikintisi üçün razılıq Şəmkir korpusundan da alınıbmış. Dünən Twitterdə Əhməd adlı hesabdan Xudayar çoxdan da təzə mahnı buraxmır deyə ironik paylaşım edilib. Sadə Azərbaycan vətəndaşlarının cavabı gecikməyib, belə ki bir qrup gənc həmin paylaşım edən şəxsi döyüblər. Daxili İşlər Nazirliyi şəhid Xudayar Yusif Sadə haqqı ironik paylaşım edən gəncin döyülməsi ilə bağlı araşdırmalara başladığını deyib. Nazirliyin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev açıqlamasında deyib ki, dünən axşam saatlarında Bakı şəhərində vətəndaş Fuad Rəsulzadə dənin döyülməsini əks etdirən video görüntülərdən məlumatlıdır. Stat, vətəndaşa fiziki təzyiq göstərməklə onu döyməkdə şübhəli bilinən şəxslərin müəyyən olunması istiqamətində tədbirlər davam etdirilir. İctimaiyyətə əlavə məlumatlar veriləcək. Statın sonu. Məsələyə münasibət bildirən Xudayarın qardaşı Məmməd Yusif Sadə deyib ki, o adamı haqlı olaraq döyüblər. Şəhid haqda bu cür status yazanda bilmirdi ki, onu nələr gözləyir, döyüblər, yaxşı ediblər, əlləri dərd görməsin, deyə Məmməd Yusif Sadə bildirib. Məmməd Yusif Sadə daha sonra əlavə edib ki, cəzalandırılması lazım olan şəxs elə Xudayar haqda bu cür sözləri yazan adamdır, nəinki həmin şəxsi döyən gənclər. Şəhidlərin adına! Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Bakı Slavyan Universitetinin əlavə və qiyabi təhsil şöbəsinin müdiri Dosent Dürdanə Əliyeva barəsində cinayət işi başlanılıb. Buna səbəb Dürdanə Əliyevanın külli miqdarda təhsil haqqı məbləğlərini mənimsəməsi və bunun da həmin təhsil ocağının tələbələrinin narazılığına səbəb olmasıdır. Baş prokurorluq tərəfindən bildirilib ki, Dürdanə Əliyevanın qeyd edilən qanunsuz əməlləri törətməsi barədə Bakı Slavyan Universitetinin tələbələrinə daxil olmuş çoxsaylı şikayətlər əsasında Baş
прокурор янында коррупция қаршы мүбәлісі баш идарасында раштырмалар апарылмақла. Cinayet Məncəlləsinin 178.3.1, 32.4, 312.2, 311.1 maddələri ilə cinayişi başlanılıb. Şöbə müdürü 140 min manatı mənimsəməkdə itham olunur. Президент İlham Əliyev 1941-1945-ci illərdə II Dünya müharibəsində iştirak etmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə bir dəfəlik maddi yardım verilməsi haqda sərəncam imzalayıb. Sərəncam əsasən 1941-1945-ci illərdə II Dünya müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində, II Dünya müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə, II Dünya müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərinə, II Dünya müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərə, habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Sərəncamın icrası məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan 4,8 milyon manat vəsait ayrılacaq. Siyasi partiyalara dövlət büdcəsindən 1 milyona yaxın vəsait ayrılıb. Bu barədə məlumatı Maliyyə Nazirliyi yayıb. Məlumata görə 2021-ci ilin ikinci rübü üzrə Yeni Azərbaycan Partiyası, Ana Vətən Partiyası, Demokrat İslahatlar Partiyası, Vətəndaş Əmrəliyi Partiyası, Azərbaycan Demokratik Marifçilik Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Böyük Quruluş Partiyası, Vəhdət Partiyası, Respublikaçı Alternativ Partiyası və Milli Cəbhə Partiyası ümumilikdə 948,4 manat məbləğində vəsait alıb. Vəsaitin ayrılması siyasi partiyalar haqqı qanunun 17-1-ci maddəsinə uyğun aparılıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Türkiyənin paytaxtı Ankara'ya, eləcə də İstanbul şəhərinə uçuşları müvəqqəti olaraq dayandırıb. Belə ki, Bakı-Ankara-Bakı avia reysləri aprelin 29-dan mayın 13-ünə qədər, Bakı-İstanbul-Bakı avia reysləri isə aprelin 29-dan mayın 16-sına qədər yerinə yetirilməyəcək. Azal həmçinin xəbərdarlıq edib ki, mayın 12-sinə planlaşdırılan Bakı-Antalya-Bakı reysi də baş tutmayacaq. Buna səbəb kimi Azal tələbatın az olmasını göstərib, sərnişinlər aldıqları avia biletləri Hava Yolları şirkətinin reislərini dəyişə bilərlər və ya cərimsiz Azalın istənilən tarixi olan reislərini dəyişmək və yaxud da qaytarmaq da mümkündür. Avropa Parlamenti Rusiyaya qarşı sanksiya tətbiq edə bilər. Bununla bağlı Avropa İttifaqına müraciət olunub. Avropa Parlamentinin yeni qətnamə layihəsində korrupsiya cinayətlərinə görə Avropa sanksiya rejimi tətbiq etmək və bura Rus oliqarxlarını daxil etmək tövsiyə olunub. Ancaq həmçinin də bildirilib ki, Avropa İttifaqı ölkələri üçün bu bir tövsiyədir. Qərar layihəsinə Rusiyanın Ukraynaya hərbi müdaxiləsi olarsa, Rusiya rəsmilərinə yaxın oliqarxların və ailə üzvlərinin Avropa İttifaqındakı hesablarının dondurulması vizaların ləğv edilməsi də yer alıb. Layihə sabah Avropa İttifaqının plenar iclasının nəticələrinə əsasən qəbul ediləcək. Tacikistan və Qırğızstan sərhədində hərbi bölmələr arasında atışma baş verib. Bu barədə Qırğızstan Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. İlkin məlumata görə Tacik tərəfi mövqelərində minomyotlar quraşdırıb. Qırğızstan Sərhəd Xidməti Tacikistan sərhədçilərinin mülki əhalinin qanlı hərəkətlərə təhrik etməkdə təqsirləndirilib və mümkün tələfat hallarının məsuliyyətini onların üzərinə qoyub. Məlumata görə iki ölkə arasında insident Glovnaya su anbarına görə baş verib. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı gözlənilir. Arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-13, gündüz 18-23 dərəcə. Bakıda gecə 11-13, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu.
tonu, nisbi rütubət isə 70-80% təşkil edəcək. Azərbaycanın əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Havanın temperaturu gecə 11-16, gündüz 22-27, dağlarda gecə 7-12, gündüz 13-18 dərəcə isti olacaq. Sabah meteohəssas insanlar üçün də əlverişli hava olacaq belə ki, tibbi meteoroloji proqnoza əsasən aprelin 30-unda Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.